Salam, hörmətli tamaşaçılar, əziz soydaşlarımız, sevimli həmvətənlərimiz. Mən Saadət Qarabağlı, Azərbaycanın Musiqi Mədəniyyəti Tarixi proqramında yenidən sizinlə görüşə gəlmişim. Əziz tamaşaçılar, biz bu proqramımızda mütəmadi olaraq sizə Azərbaycanın Musiqi Mədəniyyəti Tarixində xüsusi müstəsna yeri olan şəxsiyyətlər barədə, musiqiçilər barədə məlumat verməyə çalışırıq. Ve her defa biz onlar hakkında, büyük sənətkarlar hakkında danışanda inanırıq ki, bütün dünyada yaşayan 50 milyonluq Azərbaycan xalqı bu insanların hayat ve yaradıcılığı ile bir daha yakından tanış olur. Onların Azərbaycan musiqi mədəniyyətinde gösterdikleri o tükənməz fəaliyyətdən faydalanırlar. Bugünkü proqramımızı biz Azərbaycanın çox tanınmış musiqiçilər nəsli olan Mansurovlar haqqında onlara həsr eləmişik bu verilişimizi. Və mən sizə deyim ki, Mansurovlar nəsli doğrudan da böyük musiqiçilər nəslidir. Onlar Azərbaycan musiqi mədəniyyətinə böyük töhfələr vermiş bir nəsildir. Onlar musiqinin hər bir sahəsində, xüsusilə xalq musiqisinin inkişafında, tar ifaçılığında müstəsna yerləri olan sənətkarlardır. Və bu nəsildə gözəl bir bəstəkar da var, Eldar Mansurov. Eldar Mansurovu yəqin ki, bütün dünyada yaşayan Azərbaycanlılar, bütün dünya xalqları yəni onu tanıyırlar. Eldar Mansurov nəinki Azərbaycanda, hətta Azərbaycan hüdudlarından kənarlarda da öz fəaliyyəti ilə, öz gözəl musiqiləri ilə, mahnıları ilə tanınmış bir sənətkardır. Bizim bugünkü qonağımız məhz elə Eldar Mansurovdur. Azərbaycan xalqının sevimli bəstəkarı, əməkdar incəsənət xadimi, Azərbaycan Bəstəkarlar İttifaqının katibi, sevimli bəstəkarımız Eldar Mansurov bizim bugünkü proqramımızın qonağıdır. Eldar bəy, xoş gəlmişsiniz bizim proqramımıza. Biz çox şadıq ki, siz bizim proqramın bugünkü qonağısınız. Siz bilirsiniz ki, yəni bizlər hamı sizi çox sevirik. Gözəl bəstəkar kimi, gözəl insan kimi həmişə sizinlə qürur duyuruq. Çox sağ olun, təşəkkür edirəm. Mən çıxışımın əvvəlində də dedim ki, bugünkü proqramımızı biz Azərbaycanın məşhur bir nəslinə, Mansurovlar nəslinə həsr eləmişik. Və bu nəsildə böyük yəni musiqiçilər yetişib. Eləlap 18-ci əsrdən 19-cu əsrdə, yəni bu Mansurovlar nəslində gözəl sənətkarlar olub və onlar Azərbaycan musiqi mədəniyyətinin tarixinə öz töhfələrini veriblər. Gəlin elə başlayaq bu nəslinin ilk nümayəndəsinə. Yəni söhbət sözsüz ki, musiqiçilərdən gedəcək. Məşədi Məlik Mansurovdan. Əvvəla təşəkkür edirəm dəvətinizə görə bu verilişə. İkincisi də ki, mənə elə gəlir ki, Məşədi Məlik Mansurovdan başlamamışdan əvvəl ilk öncə lazımdır başlamaq familiyadan. Familiya hardan gəlir? Çox gözəl. Yəni familiyamız bizim, yəni soyadı deyirlər. Bəli. Hacı Mansur olub bizim deməli neslimizdə, çox tanımış bir şəxsiyyət olub, varlı adam olub, bəylərdən olub deməli Bakıda, Abşeronda çox hörmətli adam olub. Yəni ki, çox səxavətli olub, hamıya əl tutardı, savadlı adam olub. Və belə oldu ki, deməli, müəyyən vaxt keçəndən sonra Azərbaycanda yavaş-yavaş 19-cu əsrin əvvəllərində bir balaca siyasət dəyişəndən sonra, ruslar Azərbaycanı zəbt edəndən sonra, Rus imperiyasının qoşunları, o vaxtı başlandı Azərbaycanda azərbaycanlılara familiya vermək. Və deməli, bizim də nəsildə baxdılar, gördülər ki, deməli, çoxlu şəxsiyyətlər vardı bu nəsildə, amma Hacı Mansurun gördüyü işlər Bakı şəhəri üçün, yəni ki, öz həmvətənləri üçün, yəni cəmaat üçün də gördüyü işlər gördülər ki, doğrudan da belə təqdirə layiq bir şeydir və ona görə də belə qərarı alındı ki, Hacı Mansurun adı ilə bağlı bizim familiyamızı deməli Mansurovlar eləməyib.
Yani evveler Mansur Bekov dedi familya, Mansur Beyovlar. Sonra böyle oldu ki, Şura hükümeti gelenden sonra Bey'i çıkarttılar. Oldu sadece Mansurov ve dünyaya da böyle bakanda artık dört nesil Mansurovlar, musikçiler kimdi? Ve Mansurov familyasıyla dünyada özlerine bir növ ad çıkardılar. Böyle. Çok güzel. Yani bu familiyle bağlı değil. Kısa bir şey. İkincisi de oldu. Demeli Mansurovlar geldim demeli zaten yani bey neslinden olan bir nesildi. Yani böyle bir familiyadı. Bizim musikiye olan maral demeli gelir dört nesil. Yani Meşhedi Melik'ten gelir. Meşhedi Melik'ten de ne için gelir? O zamanlar Azerbaycan'da başlandı neft bir növ harekatı. Ham başladı neft açığa. Bu adamın her şeyi vardı. Bu adam varlıydı. Buna lazım diyordu böyle bakanda. Böyle hesabına artık var dövlet. Yani her şeyi vardı. Mülkleri vardı, bağları var, her şeyi vardı. Böyle. Bunun böyle hevesi vardı musikine, edebiyata. Ve ne sefer oldu ki 1863 yılda tarihten demeli gelir. Deməli, ilk Bakıda Muğam Məclisi və həm bu Muğam Məclisinin yaradıcısı olur, həm bu Meşhedi Məlik Bey Mansurov. Özü bir çox alətlərdə çalırdı. Yəni koltuq sazında, tarda, kemançada, qavalda, yeti dilli qarmonda, yəni hamısı bu alətləri çalırdı. Bunun deməli musiqiyə olan marağı deməli belə idi ki, bu məclisləri yaratmaqdan Bakıya deməli Azərbaycanın indi o vaxt Azərbaycan bir dövlət kimi belə bir dövlət yəni ki şimalda yox idi yəni ki xanlıqlardı, Ruslar gəz quberniyalardı. Yəni müxtəlif Qafqazın deməli müxtəlif yerində yaşayan Azərbaycanlılar hamısı gəlirdilər Bakıdan keçirdilər Bakı məclislərində. Yəni o vaxt təkcə Bakı məclisi deyildi məşhur vardı, məşhur Şuşa məclisi vardı, məşhur Şamaxı Məclisi vardı, yəni Şuşada Xarat Qulu idi, əsas məsələ Şamaxıda əsas sayılırdı Mir Mahmud, Mahmud Ağa Məclisi idi və belə və Bakıda da ki, Meşhedi Məliki Məclisi idi. Təkcə deməli Meşhedi Məliki Məclisi, təkcə Şuşada və Şamaxıdan yox, Tiflisdən də gəldirdilər, çünki Tiflis o vaxt mərkəz idi, orada çox Azərbaycanlılar vardı, əsasən o Şeytan Bazar deyiləsi, Tiflisin Şeytan Bazar hissəsində. Çox var, məsələn, Sadıcan uzun illər özü Şuşadan çıxsa da uzun illər məsələn Tiflisdə yaşayıb, orada çalışıb, yəni orada mən fəaliyyət göstərib. Elə Məşhedi Məlikin həmin o konsert salonuna, yəni içəri şəhərdə yerləşən o konsert salonuna da həm Şuşadan musiqiçilər gəlirdi, həm Şamaxıdan, həm Cənubi Azərbaycandan, bəli, Ərdəbildən gəlirdilər, yəni o vaxt İrəvandan gəlirdilər. Belə baxanda İrəvan da o vaxt Azərbaycan torpağıydı, yəni belə bir şey. Yəni ki, bunlar hamısı gəldi, hətta Türkiyədən, İstanbuldan da gəldi bu aşıqlar. O vaxtı, məsələn, xatirələrdə bu xatirələr kitabını bıraxmışam, Müşət Süleyman. Yəni orada yazılıb bu şeylər haqqında. Özü aylarla qaldırmışlar həmin musiqiçilər. Bunlar nə idi? Müşət Məlik deməli, İçəri şəhərdə vardı, o ev indi də durur. Mən açıq çox çalışıram ki, o evi imkanı daxilində, məsələn, hökumət icazə versəydi, məsələn, o evi yenidən bərpa eləyərdik, muzey kimi eləyərdik. Yəni ki, Bakıda Muğam məclisləri bu evdə keçirdi. Bəli. Çünki nə Şamaxı, nə ki, Şuşa məclislərindəki keçirilən o məclis evləri, onlar qalmayıblar. Doğru. Amma bu bina qalıb. Bu, yəni, bu, mənim üçün, mənim gəlir ki, tək mənim üçün, Azərbaycan musiqiçiləri üçün də bu bir... Ümumiyyətlə, xalqımız üçün maraqlı bir şeydir, yəni, olan bir şeydir. Yəni bu evdən başqa, yəni bu böyük qala küçəsi deyiləsi bir yer var şəhərdə, orada bizim çox mülklərimiz olub, çox evlərimiz olub. Meşhedi Məlik deməli götürüb gəlirdi, kimlərisi musiqiçiləri çağırırdı və həmin bu musiqiçilər gəlirdilər, deməli aylarla bunun evində qalırdılar. Gəlirdi, məclis eləyirdi, çağırırdı başqa musiqiçilərdi, bunlar hamısı danışırdılar, oxuyurdular, neynirdilər. Və sonra yola salanda da ədəb ərkanına pulunu, hörmətini, libasını, hədiyəsi, hər şeyi verirdi. Yəni, bunlar hamısını tox elə göndərdi ki, bunlar yenidən yenə də çalışırdılar ki, hara gedirdilər, öz işləyə ki, hara gedirsələr, yenə də çalışırdılar ki, nə varsa gələn dönsünlər, gəlsinlər Meşhedi Məlikin evinə. Və belə bir şey.
Çok güzel. Yani hemen böyle bir insanın ailesinde sözsüz ki musikiçiler doğulmalıydı. Birisi de derdim, onun olan bu muhabbeti musikiye gelip geçti onun evlatlarına. Meşet Süleyman'a, Meşet Süleyman benim babam ve Mirza Mansur'a. Düzdür bu tarihte daha çok Mirza Mansur kalıp bir musikiçi kimi. Çünkü o doğrudan da öz hayatını sonradan peşekarcasına bağladı musikiye. Meşet Süleyman, deməli, Meşet Məlik rəhmətə gedəndən sonra 1909-cu ildən başlayaraq, yəni özü sərbəst olaraq başladı Bakı Muğam Məclisləri davam eləməyə. Atasının vaxtında da yəni çox işlər gördü Bakı Muğam Məclisləri üçün, yəni ki, bütün musiqiçiləri dəvət edirdi. Özü gedirdi məsələn Qarabağa, gedirdi məsələn Şamaxıya, gedirdi Ərdəbilə, ora-bura. Gedirdim musiqiçilər, baxırdı, görürdü ki, kimlər var yaxşı musiqiçilər, onlar dəvət edirdi öz evinə, deyirdi ki, buyurun, gəlin. Məsələn, Meşet Süleyman əsas məli gəlir ki, bu işdə gördüyü yaxşı işlərdən biri də o idi ki, o bir növ bu məclislərdə müsabiqə forması almış, deməli, şeyləri yəni bir növ icad elədi, nə təhər oldu. Çağırırdı, məsələn, müxtəlif Azərbaycan, müxtəlif bölgələrindən musiqiçiləri. Məsələn, kimsə gəldi Şuşada, kimsə gəldi Rəhim Şabaxıdan, kimsə gəldi İrandan, kimsə Bakıda. Otururdular bunlar, başlayırdılar deməli. Bunlar otururdular, başlayırdı. Məsələn, elan olunurdu Şur Məclisi. Və Şuri deməli, hərə öz dəstəsi ilə otururdu. Məsələn, 4, 5, 6 dəstə musiqiçilər otururdular. Deyirdi, məsələn, Sərpayı, məsələn, deyirəsək, məclisin axsaqqalı. Məsələn, əvvəllər Meşet Məlikin vaxtında o idi məclisin axsaqqalı. Sonradan isə Meşet Süleyman oldu məclislərin axsaqqalı. Məsələn, deyirdi, sən başlayırsan filan şöbədə. Filan yerdə, məsələn, Simay Şəmsi gələndə siz çalıb oxuyacaqsınız. Məndən filan yerdə gələndə siz oxuyacaqsınız. Bir növ o yarışma formasını məhsələ deməklə Meşet Süleymandan deməkə gəldi bu Bakı Muğam Məclislərində. Nə gözəl. Bunun da öz gözəlliyi vardı. Çünki hər yerin, necə ki, məsələn, indi belə baxırıq, Azərbaycanda istəyir libasda, istəyir yeməkdə, belə baxanda hər bölgənin özünün öz xüsusiyyətləri var. Doğru. Məsələn, Qarabağ aşı ilə Şəki aşı və yaxud Bakı aşı fərqlənir bir-birindən. Və yaxud başqa bir, məsələn, Qazan gibiləri və yaxud necə. Elə də ifaçılıqda, yəni ki, Qarabağ ifaçıları ilə Bakı ifaçıları, Şamaxı ifaçıları, İran ifaçıları, hamısı fərqlənir. Elə bizim Azərbaycan, belə baxanda, gözəlliyi də, musiqisini də dədir. Məhz bu şeydədir ki, gör nə qədər çalarları var bunun. Hər bölgənin ləhcəsi olduğuna görə, hər bölgənin öz danışıq ləhcəsi, musiqidə də o çox aydın özünü göstərir. Doğrudur. Bu şeyləri, bilirsiniz, hamısı bir yerə toplamaq da orada, belə baxanda bizim Azərbaycanın musiqisinin nə böyük də böyük olduğunu bir də göstərir bu şeyi. Məhələ gəlir ki, Mansurovlar nəslində, yəni ki, bu şeyləri üzə çıxartmaqdan şu ötürü, məsələn, belə bir məclisi yaratmaqda nəsə, cüzü də olsa nəsə bir şey edirlər Azərbaycan musiqisi üçün. Çox böyük işlər görüblər, əlbəttə. Sorular, məsələn, Meşet Süleyman, məsələn, Mirza Mansur'la, Mirza Mansur bir 15 yaş kiçiydi öz böyük qardaşından. Həm də ki, Üzeyir Hacıbiyev də, bunlardan yaxın dostu, Müslüm Məqama, Üzeyir Hacıbiyev hələ gənc olanda, Bakıya gələndə Meşet Məlikin məclislərini gələrdilər. O vaxtdan hələ dostlaşmışdılar, hələ Meşet Süleymanla, Mirza Mansur'la belə. Şura hükuməti gələndən sonra Azərbaycana, belə oldu ki, Azərbaycanda başladı konservatoriyalar, musiqi texnikumları açılmağa. Nəsə, dəvət elədi Üzeyir Meşet Süleyman ki, gəlsin dərs desin. Meşet Süleyman dedi ki, mən həvsələm çatmaz dərs deməyə. Çünki öz xarakteri itibarilə Meşet Süleyman biraz kevkom adamıdır və çox ərköyündür. Yəni ki, belə xoşlanmırdı, sən oturub, kiməsə otur, öyrənsən. Yəni belə şeylər xoşlanmırdı. Hətta mənim atama da, məsələn, də tar çalmağı öyrənmirdi. Mənim atama deyirdi ki, həmişə ki, atam ki, çiçik uşaq olanda deyirdi ki, sən tarı birdən götürüb başlayacaqsın çalmağa. Çünki özü də elə öyrənmişdi Meşet Məlikdə. Bizlər də, Mansurovlar da heç vaxt olmur ki, kimsə götürmürsən, otur komanda, çalım öyrədim sənə çalmağı. Belə şey olmayıb.
Özler, özümüz götürdüm. Fitri istedadı da, o kandan gelen bir şeydi. Ben özüm de mesela tarih evde götürdüm, doğumunu götürüp çalırdım tarih. Yani değil mi ben? Ben nasıl öğrenirdim özümce? Yani biz özümüz götürmüş. Hamısı bizden evvelkiler dedi oğlum. Ben aldı ki Mirza Mansur'a tavşırdı ki, Zeynep dedi ki Mirza Mansur'da işte sonra daha yakışı olar. Yani ki Mirza Mansur, yani ki o müellimli, Hövsele değil, o hövselesi var onun yani. Sabırlıydı. Her adamın hövselesi yoktu her adamın. Yani 1920'ci ilde artık Mirza Mansur, yani Üzeyir Bey'in yarattığı mektebe pedagoji faaliyete başlayır, ders deyir. Sonra... Demari, yok, Meşe Süleyman da kenarda kalmadı. Demari, her 20. 21. illerde demari, Bakı'da bir musiki aletleri dükkanı açıldı. Ve Üzeyir bir çok harç edildi. Meşet Süleyman abi o dükkanı rehberi, oran direktör olsun. O da gelir bir iki ay işleyir, gelir hemşeresi çatır, o deyir, ben yok, ben öz işimle meşgul olacağım. Ve onun öz işi neden ibaretti Meşet Süleyman'ın? Çok güzel tar ustasıydı. Hem tarı özü düzeldir, yani bütün tarı, yani verebilecek fabrikte tarı düzeldirler o cüle. Özü tarı düzeldirdi, özü mesela bakın onun sedeflerini, renkler, yani ki her şeyi özü düzeldirdi. Hatta müsabakalarda o tarı nümayişi olunup gösterilir, İstanbul'da gösterilir ve başka şehirlerde. Yani ki bu neye göre, özünü bizde burada Balakhanski küçede bahsediyorlar, Mehmet Küçesi. Füzuli küçesi de böyle. Yani hemen küçede o balacı bir dükkanı da vardı. Orada tar, meri, köylü adamlar mesela Kılman için hatıralarında danışır ki biz de cavandır diye 20-30 yıllarda değil, biz oraya gelende değil. Biz buranın adını koymuştuk, küçük kanser, küçük filarmonya diye. Diğer Meşet Süleyman diye dükkanı çok balacıydı diye. Biz gelirdi bu dükkana, demek keçirdi de biz oturmadığı için de yani biz balacıydı, yani gidemedi. Ama da kimleri de görmemişti. Bütün Bakı'nın diye kaymakları, elitası, inteligensası, musikçileri hepsi geldi diye. Diğer hem de Meşet Süleyman neden lezzet alardı? Diye özü diye çay dökürdü, demliydi, özü koş diye konağına gelin giden kabağını çay yapıp koysun. Konakperver insanlar olurlar. O da diye böyle diyeyim gülürdüler diye, bir gülende de eridir, kaç şey yediler ki diye. Diye biz kırahtan bakırdı, bize de lezzet erirdi diye. Herhalde Kılma Ökünü bugün 96 yaşı ben. 96 yaşında adam bu şeyleri danışırsa, demeli bu şeyler o yaddaşında kaldı. Doğrudur. Demeli bu adama çok yaşlı tesir edilip ki bu adam da bu şeyler hakkında danışır. Elbette. Ve böyle bir şey. Mirza Mansur 1923-cü ildə Azərbaycan Türk Musiqi Məktəbində dərs deyib. Sonra 1926-cı ildə konservatoriyada Vətalib Üzeyir bəy tərəfindən və Azərbaycan Dövlət Konservatoriyasının indiki Musiqi Akademiyasında dərs deməyə başlayıb. Və bir də çox maraqlıdır ki, yəni Üzeyir bəy Mirza Mansur'a tapşırıb ki, tar sinfi üzrə proqram hazırlasın. Hə. Popular. Yani bu çok maraqlı bir şeydir, tersiniz. Bir tane oldu ki, 30-cu illerde de, mesela bize Üzeyir Hacı Bey'in tapşırığı yine, o vaxtı genç bestekarlar Tuhafik Gülev'le Zakir Bağırı, məhz Mirza Mansur'un çalgısından ilk defa muğamları nota salıblar. Düz böyle fortepiano variantıydı o muğamların ifası ama herhalde yani ilk addımıdır, çok uğurlu addımıdır. Programa qaldıqda isə deməli Mirza Mansura çox böyük deməli inamı vardı Üzeyir Bey'in. Yəni nə etdilər bunlar? Vəcə Üzeyir Bey Mansura olan evlərində çox olub. Mən çox həvəsdarım ki Üzeyir Hacı Bey ev muzeyində olan sənədlərdə bu şey həkk olunmayıb amma ki mənim atamın danışıqlarından yəni ki yadımdadır çünki çox olub ki, yəni ki, bir-birindən ərk yana bunlar münasibətlər olub. Bəli, çox yaxın dost olublar, bəli. Müşət Süleyman da Mirza Mansurun da her şeyde olurdu. Bunlar birbirine her bir şeye ünsiyetliydiler. Ve demeli ne inirdi? Üzeyir Bey, demeli çağırmıştı. Bütün o vakti Azerbaycan'da böyle Bakı'da esasen yaşayan musikçileri mesela hem de musiki tehnikumuna veya konservatörü diyordu ki mesela şurun bölmelerini biz təşkil edemeliyiz. Yani onu oturup program edemeliyiz. Yani necə tədris eləməyik. Biri durup deyirdi ki, şurada 40 şöbə var, biri deyirdi, məndən 5 şöbə var, biri deyirdi, 3 şöbə var, hərə bir söz deyirdi. Bunlar hamısı danışırdılar, hamısı bir-birinə bu şeylər, mübahisələr, zatlar oldu. Qutarandan sonra səhərsün, gəlirdilər, Mirza Mansurla Üzeyir Bey'lə ikisi otururdular. Oturub baxırdılar, başlayırdılar, həmin bunu, deməli,
Müzakirə eləmək. Və təbizdə həmin bu şey, bu proqramı. Və beləliklə də həmin o 22-ci ildə etməli gəlir həmin o proqram və o proqram uzun illər, mənəli gəlir 70-ci ilin axırlarına qədər mənəli gəlir ki, var idi. İstifadə edirdilər, bəli onu. Son illər biraz Azərbaycanda çox bəsitləşib, deməli, müğam proqramı ilə bağlı müğam tədrisi, yəni ki, çox sadələşib. Çox, deməli, şöbəyə, güşəyə, necə deyərlər, mənsub olan bizim müğamlarımız gec-gecə sadələşir. Yəni ki, mən özüm bu şeyin əleyhinəyəm. Çünki necə ki, biz hərdən görsən, haradasa kirin görürük, xalı görürük qədimi. O saat onun başlayıb qədrini bilmək ki, bu qədimdir, bizim tariximizdir. Bugünləri nədənsə Azərbaycan musiqisi, yəni xalq muğamı deyirəm mən, çox sadələşir və müasirləşir. Müasirlik yaxşı şeydir, amma ki, keçmişi qorumaq, saxlamaq lazımdır. Mütləq, yəni, bu bizim mənəvi dəyərlərimizdir. Çalışıram ki, əmin muğamlarımızın o keçmişini, yəni o qədimliyini qoruyub saxlamağa, qardaşım Elxan da onu çalışır eləyir. Bu da belə. Keçim obrusu dəslə. Bəhram Mansurovdan söhbət açacaq. Yəni, Məşədi Süleymanın oğlu. Bəhram Mansurov. Azərbaycan mədəniyyətində çox önəmli yeri olan bir insandır, bir şəxsiyyətdir, bir sənətkardır. Yəni, çox gözəl pedagogdur, Azərbaycanın xalq qarşısı adını daşımış bir insandır və o da sözün əsl mənasında bilirsiniz Eldar bəy. Yəni, o vaxtın o adlar, o fəxri adlar doğrudan da çox düzgün ünvanına çatan adları idi. İndi təəssüflər olsun ki, bunlar çox cılızlaşır bu adlar. Amma o keçmişi fikirləşəndə düşünürdün ki, bu insanlar, bu musiqiçilər, bu sənətkarlar neçə illərlə öz fəaliyyətlərini davam elətdiriblər, göstəriblər, çox çətin bir yollarla keçiblər və o fəxri adları alıblar. Və mən o keçmişki sənətkarlardan danışanda böyük qürurla deyirəm, məsələn, o adları. Məsələn, Azərbaycanın xalq artistidir. Oradan da çox layiqli bir insanlar idi ki, o adlar öz ünvanına tamamilə çatmışdı. Məsələn, mən bana bir şeyə müqayisə edə bilərəm. Hadisənin adı Tağıyev kimidir. Adı bir fəhli idi də. Yəni ki, öz zəhmətini, öz işləri də nəsə elədi bu millət üçün gəlib çıxdı. Bey tituluna qədər, məsələn, dedilər Hazir Abdun bəy və yaxud Ağa Musa Nağıy. Bunlar da adi fəhlələr oldular, gəlib çıxırlar da. Yəni, bu titul sənə olan münasibətdir, sənə olan hörmətdir bu şeylər. Yəni, Sovet vaxtında bu şeylər doğrudan da insana olan, onun zəhmətinə, onun sənətinə olan bir növ hökumətin münasibəti idi, bir ənam kimi onlara bağışdı. Yəni, layiqli insanlara, layiqli sənətkarlara verilirdi o adlar. Mənə gəlir ki, bu vaxtda heç danışmağa da deyilməz. Çünki insanın əsas o titulları yox, yəni o adlar yox. Sənəti qalır. İnsan öz adıdır, bir də öz sənəti. İnsan sənəti ilə, öz adı ilə, öz hərəkətləri ilə, öz tərbiyyəsi ilə öz adını yaşadır. Mən məsələ açığı belə baxıram da, gələm, neçə, 1909-cu ildə 100 il bundan qabaq Müşidimək rəhmətə gedib. Adı indiyə qədər qalıb tarixdə, hamı Allah rəhmət eləsin. Mən sizə deyim ki, bu il... Bir adam söymür. Məşid Süleyman 55-ci ildə rəhmətə gedib, 50 ildən çox, 60 ilə yaxındır o sənədən rəhmətə gedib. Bəlkə də çox və sözüm deyə də, hamı Allah rəhmət eləsin. Bunların titulları yox, bunlar nə xalq artisti idilər, nə əməkdar insan, xadimlər, nə də professor, nə də akademik. Amma ki, öz dövrünün çoxdur. O sənətləri ilə yaşayırlar, bugün də yaşayırlar. Öz savadlarına, öz elədikləri, xeyrxalq işlərinə, yəni ki, bu adı, özlərinə bu adı qazanıblar. Mən rəcə ki, Bəhramdır mən, məsələn, açıq Bəhramla deyəndə mən çalışıram, çox xalq artisti zat sözünü demeyim, çünki Bəhram, Bəhram Mansurov özü brenddir. Yəni ki, Bəhram Mansurov özü bir addır bu cürə ilə. Yəni, biz, bizim nəsildə hərə öz sənətinə bu adı qazanıb. Yəni ki, fəxri adı yox. Fəxri adlar daha çox verilir, yəni ki, bir növ sənətkarın güzəranını yaxşılaşdırmaq üçün. Yəni ki, sənə bunu verəm. Yəni, bu adamlara, məsələn, hamıya düşərdə, məsələn, bir dənə paket, buna düşür iki dənə paket, məsələ üçün mən belə düşünürəm. Amma o vaxtlar ağa elə deyilirdi, onları fərqləndirmək üçün verilirdi o adlar. Yəni, güzəranı yox, məhz fərqləndirmək üçün o birlərdir, əsr sənətkarlardır. Əslində, mən razı deyirəm heç o adlar, heç bilirəm. Mozartdur, Beethovendur, Verdidur, Bachdur, bunların hansını fərqli adı olub. Bunlar hamısı bu günə qədər yaşayırlar öz adlarını və öz əsərləri ilə. Yəni, lazım deyirəm o adlar zaten. Ad odur ki,
Məni tanıyırlar, məni neyə görə tanıdırdı, mən nəsə eləmişəm də. Bu şeyə görə tanıdırdı, məni mən nəyəsə nail olmuşam bu həyatda. Nəsə qoyub gedirəm özümdən sonra. Bak, bu da əsas. Bəli, tamamilə doğrudur. Bəhram, yəni atam olduğuna görə demirəm, mən həmişə danışanda bəzi adamlar hələ bilə ki, oturub tərif edirəm, atam yox. Mən tərifə ehtiyacı yoxdur. Bəhram özü, öz sağlığı, mən hamıdan çalışıram, az danışım, yaxud vəbşə danışmıyor bu arada. Bəhram öz sağlığı özünə heykəl qoyub. Yəni ki, Bəhram belə sağlığında ilk Azərbaycanlı musiqiçi olub ki, yəni meyyar mən bunu sayıram, UNESCO-da Azərbaycan musiqisini təbliğ eləyib. Yəni Bəhrama qədər heç bir musiqiçi UNESCO səviyyəsində çıxmayıb məli Azərbaycan musiqisi. Düz qastrolları gediblər, dünyanın çox ölkələrini geziblər. Gediblər, haralardasa konsertlər veriblər, nə eləyiblər, o ayrı şeydir. Amma belə baxanda Bəhram məsələn UNESCO səviyyəsində, yəni ki, orada da xalq musiqisinə qiymət verənlər var. Və onların yolu ilə iki dənə diskləri çıxıb burada, böyük valları çıxmışdı. Sonra rəhmətə gedəndən sonra onun həmin lent yazıları kompakt disk şəklində çıxmışdı. Və belə bu cürə. Hətta işlədiyimə görə müxtəlif deməli sərgilərdə mükafatlandırılıb da atamın diskləri bu cürə. Bəli. Bəhram Mansurov 1932-ci ildən ömrünün sonuna kimi Azərbaycan Opera və Balet Teatrında salist kimi iştirak edib, yəni Opera Teatrının əməkdaşı olub. Və bütün Azərbaycan milli operalarında onları hamısını müşahidə edib. Bu barədə Azərbaycan, deməli, milli operası hamımız bilirik ki, Üzeyir Bey Hacıbəyovdan gəlir 1908-ci ildə Leyli Məcnun tamaşası ilə. Atamın xatırlar kitabıdır bu. Bəli, çox gözəl, baxıram ki, çox gözəl kitablar. Burada deməli, atam yazır ki, ilk dəfə Leyli Məcnun gedib baxanda, təxminən 15-ci, 16-17-ci illərdə balaca uşağıdır. Bunu deməli, bunun əmsi olanları aparmışdı, bəli, bibisi olanları aparmışdı bunu teatra və orada görmüşdü ki, Leyli Məcnun və görmüşdü necə tarın səsi gəlir, necə qəşək. O vaxt da tarı da çalırdı bizim böyük sənətkarımız Qurban Primov. Və o vaxt da atamın ürəyində qalmışdı ki, nə vaxtsa olar, mən də çalacaqam bu operada, yoxsa yox. Bak, düzdür, mənim atam Qurban Primovun tələbəsi heç vaxt olmur. Amma həmişə deyəndə bilirdi ki, mən Qurbanın tələbəsi olmuşam. Çünki biz Mansurovlar Sadıqcan məktəbi yolunda ifa eləmişik. Çünki Sadıqcan Məşədi Mərkin də yaxın dostu olub, Məşəd Süleyman da yaxın dostu olub. Hətta Sadıqcanla Məşəd Süleyman çox vaxt çıxardılar öz aralarında bir növ yarışmaya. Çünki Sadıqcan həmişə deyəndi ki, mən Məşəd Süleyman hafizəsində həmişə pərəsiz şeydən çox yaxşı hafizəsi var. Mən də çalıram o saat yanında saxlı və o saat çalır həmin o şeyi. Çox yaxın dost idilər onlar və atam nəyə görə Qurban əmin deyirdi. Həm şey istəyirdi ki, mən çox istəyirdim ki, Sadıqcanı görməmişəm. Amma Sadıqcanın tələbəsi Qurban Primov deyir. Mən o ilə həmişə çiyin yoldaşı olmuşuq operada və onun çalğısını əsas götürərək deyirdi ki, mən Qurban Primovun tələbəsi olmuşam. Bəli. Yəni, Leyli Məcnunda? Leyli Məcnunda, hə, deməli, çalı Leyli Məcnunda, Şah İsmaildi, Müslüm Məqamayıbı, sonra Əsli Kərəm operası idi, sonra Aşıq Qarib idi, Zülfü Qaracıbıyıb. Yəni, atam bütün bu muğam operalarında uzun illər Qurban Primovla çalışıblar, yəni ikisi çalırdılar. Sonra atam Qurban əmrdən sonra atam, yəni ki, özü başlayıb ki, yəni ki, tək çalırdı. Düzdür, vardı başqa tarçalanlar da. Bəli. Məsələ, atam mələ öz sağlığında operaya gətirib gəlir mənim kişi qərdəşimi Elxanı. Elxan indi 35 yoxsa 37 ildir operada oturub atamın yerində. Yəni o missiyanı davam elətdirir. Hə, o həmin o missiyanı. Yəni ki, Elxan mələ özü olsaydı burada, özü daha yaxşı danışardı. Operadakı atam onu ilə bir yerdə çalışmaları haqqında. Mənə də oradan belə baxanda çox ləzzət edir ki, yəni ki, çox maraqlı bir faktdır. Yəni ki, görün Mansurovlar 32-ci ildə, görün neçə ildir. Mansurov familiyası operanın afişalarından düşmür. Düşmür, bəli. Yəni ki, 80 ildən yuxarıdır məncə, yəni bu balaca şeydir. Yəni ki, doğrudan da Elxan mənim qərdəşim, o əlindən əlini qoruyub saxlayır
Mən elə deyər ki, hər hansı üç qardaşıyıq, biz üç qardaşdan hansımızda evladı Tərçalan olsaydı, bəlkə o da elə şey eləyərdi, amma əfsuslar olsun ki, Elxanla mən də Bakıda Mansurovlar nesli, musiqiçilər nesli bitir. Yəni ki, biz hələlik bu... Evlatlarınızdan, yəni bu sənətin dalınca gedənlər yoxdur. Yox, yəni ki, musiqi məktəbinə gedib oxuyan olur. Elxan oğlu musiqi məktəbinə gedib tar qutarıb, yəni yaxşı tar ustasıdır, tar da düzəldirdi özü. Məsələn, mənim oğlu fortepiano qutarıb, amma biz musiqiyə qoymadıq gedməyə. Çünki yəni, bu günləri açığı elə bir zamanda yaşayırıq ki, özünüz görürsünüz, biraz musiqiyə hörmətdən düşüb. Yəni ki, mənə gəlir ki, bizim uşaqlar da olmasalar indi musiqidə, bəlkə də gələcəkdə musiqiyə hörmətə minəndən sonra ola bilsin, bəlkə nəsildə nəvələrindən, məsələn, mənim nəvələrimdə bəlkə kimlərsə musiqiyə gəldi. İnşallah, yəni ki, bu ələrə qorub saxlamaq, mənə gəlir ki, bizdən asılıdır. Yəni Allahın işidir, Allah Taala buyurubsa bu iş gedəcək. İnşallah ki, elə olacaq. Eldar bəy, Bəhram Mansurov, yəni bizim hamımızın çox sevdiyimiz sənətkarı, Azərbaycan xalqının sevimli sənətkarı, böyük tərzənimiz Bəhram Mansurov, həm də yəni gözəl müəllim idi. Gözəl, yəni onun şagirdləri, tələbələri var idi. Və çox maraqlıdır ki, yəni siz əvvəldə də çıxışınızda dediniz ki, sizin babanız gedirdi yəni başqa şəhərlərə, başqa bölgələrə, oradan yaxşı sənətkarları, yaxşı ifaçıları gətirirdi. Yəni kimin ki istedadı vardı, istedadları üzə çıxardırdı. Bəhram Mansurov da belə bir sənətkar idi. O da o istedadları seçirdi və gətirirdi bölgələrə. Mənim atam gedirdi, məsələn, Azərbaycan bütün rayonlarına. Məsələn, məxsusən getməsən, danışırdı o vaxt operanın direktoru Fikrət Əmirov olanda, Niyazi olanda. Məsələn, otururdular söhbət, onlar həm də direktor, bu, məsələn, Tarzəndi, bunlar dost idilər. Bəli. Oturururlar, deyir də, Bəhram, bax, filan kəs qocalır Bəjnunu oynayan və yaxud Leylini oynayan qocalır. Bunların yerində cavan qadrlar lazımdır. Biz cavan gör, bir adam tap götürürəm. Biz min maşına get girəməsən, get Ağdama, get mən nə bilim Lənkərana, get mən nə bilim filan yeri, get bax axtar gönlədir. Eləki ilə də atam bir çox adamları götürüb gəlib məsələn o vaxtı Bakıya və opera teatrına. Bunlar şeydi, məsələn o vaxtı Pesniplas qədər baba Muradova oxuyurdu. Gedib məsələn filarmoyda konserti gömür babanı, gəlib deyib ki, biz Rubabək, biz Rubabək nedir, Rubabağı bıraxmırdı, əri, atası. Və onlardan, məsələn, icazəsini alandan sonra Rubabağı götürüb gəlmişdi, məsələn, operasiyatından. Sonra bəli oldu ki, məsələn, Arif Babayevdi, sonra Bakir Haşimovdi, çox belə, hamısını deyə bilməm, Canəli Əkbərovdi. Bir çox ifaçıları, demək olar, atam götürüb gəlib, məsələn, opera teatrında bunları şey eləmək. Sonra oturub bunları hazırlayırdı. Hətta Məhməd Bağırla Nisa Qasımovada Leyli Məcnun hazırlamışdı. Alim Qasımovada, mən xatırlayıram ki, Bəhram Mansurov üzə çıxartmışdı. Alim Qasımovada, bəli, o çıxardım. Yəni ki, Alim Qasımov ilk efirə çıxışı, hamısı Bəhram Mansurov çıxartdı onu. Yəni ki, hətta zapisləri də var onların, yəni ki, lent yazıları, həm zərb müqabla çalıb oxuyublar. Hətta Alimə öyrətdi Heydəri zərbini, Heydəri zərbini itib batmışdı. Uzun illər, məsələn, erməni musiqiçilər deyirlər ki, Heydəri onların musiqisidir. Hətta Tigranyan vardı belə bir bəstəkar, deməli, opera yazmışdı nəsə orada. O, həmin operada ondan istifadə eləmişdi o musiqidən, deyib. Amma, haradasa, deməli, mən oxudum o sənətlərdə, həmin Tigranyan Azərbaycan musiqiçilərin, həmin, deməli, kiməsə müraciət eləmişdi. Azərbaycan musiqiçisindən kiməsə yaddır, ya Cabbardan, ya Seyid Şuzqıda onlar ifa eləmişdilər, onların ifasından nota salmışdı bunu. Görürsünüz. Bu not yazısı da olmalıdır, haradasa Bakıda var bu şeylər. Yəni, bax, belə ki, bu bizim yaddan çıxan, unudulan şeylər, məsələn, atam öyrədirdi alimə. Yəni, alim çox böyük bir sənətkardır. Düzdür, bu günləri biraz başqa yolda oxuyur, biraz dərviş yolu oxuyur, amma biraz əməli baş keçib dərmişdi, amma alimin xananda vaxtları da olub. Yəni, xananda vaxtlarında mənim atam ona çox şeylər öyrədi və onu çıxardı ortaya. Hətta Səmərqəndə simpozimi də apardı və alimi ondan sonra da bütün dünya başlarını tanımadı. Bəli, bəli.
Bu Bəhramazovun xidmətləri də əlbəttə. Bəli. Sözsüz ki, yəni bütün bu xidmətlər heç vaxt unudulmur. Yəni xalqımız tərəfindən həmişə qiymətləndirilir, həmişə yaddaşlarda qalır, saxlanılır. Və biz yəni Mansurovlar nəslindən danışanda mən yəni öz özümdə hesablamışdım ki, 7 musiqiçi var. Bayaqları sizinlə də söhbət eləyəndə var. Elə hə. Mən sadə deyim sizə. Deməli Bəhramın qardaşı Nadir Mansurov, deməli o da işte, tarzəndir. Bilirsiniz, çox maraqlı bir şeydir. Mansurov da hamısı tarzəndir. Baxarsın, nə kəmal çalan var içində, nə qaval çalan, nə adam zurnaçı, nə bir şey. Hamısı tarzəndir. Nəyə görə? Mən deyərdim ki, Azərbaycan bayrağında o ulduzla 8 gülçəli o aypar olmasaydı, bəlkə tar şəkli olmalıydı. Çünki tar bütün alətlərin tacıdır. Bəli. Necə ki, Avropa musiqisində skripka bütün alətlərin tacı, Azərbaycanda mən deyərdim ki, tar alətlərin tacıdır. Yəni, şaha layiq bir alətdir bu tar aləti. Və ona görə də Mansurovlar da seçiblər bu tar aləti. Yəni, bəlkə də o alət seçib Mansurovlar, hər şey ola bilər. Hər halda bunlar ikisi bir-birinə ilgilidirlər. Çox bağlıdır, bəli, bir-birinə bağlıdırlar. Və deməli, həm deməli, Nadir, həm də ki, Mirzə Mansurun oğlu Ənvər, bunlar da çox gözəl tar çalanlar olublar. Nadir uzun illər filarmoniyada əsasən müşayiətçi işləyib, bir adı yetkilən kəramda dərs deyirdi tardan müğamına. Amma əsasən deməli, onun işi filarmoniyada müxtəlif müğənnilər vardı, konsert briqadasında çalışırdı orada, onlara müşayiət edirdi. Nadirin oğlu da Məlikdə, o da musiqiçidir, dərsi tardan başladı, sonra keçdi gitarıya və böyle Avropa musiqisi çalmağa başladı. Və Ənvər də ki, Arif Mansurov vardı, deməli, əmin əvəmdir. Uzun illər burada müxtəlif vəzifələrdə çalışıb, Mirzə Mansurun nəvəsidir. Və deməli, Ənvər Mirzə Mansurun, deməli, necə deyim sizə, Mirzə Mansurun nəvəsi olmaqla yanaşı, həm də yəni həm klassik çalğını götürmüşdü, amma əsasən artıq müasir ifaçılıq yolundan gedirdi. Yəni klassik yolu o qədər bilirdi, amma ki, o qədər də istifadə eləmirdi. Yəni ki, 30-cu illərin, demək olar, ikinci yarısından başlayaraq Azərbaycanda muğam ifaçılığı, yəni tarda müasirləşmişdi. Yəni ki, o zaman belə baxanda, ikisini qoyanda məktəblə klassik, yəni Sadıqcan yolu olanda və baxırsan müasir yolu, görürsən ki, müasir yolun ifaçıları var idi. Hacı Məmmədov idi, Hacı Xan Məmmədov idi, Ənvər Mansurov idi, yəni Əli Ağulyev idi və bunlar müasirliyə getmişdilər. Yəni ki, sırf klassik yolda həmin o Sadıqcan yolunu davam edən ifaçılardı, yəni ki, Mirzə Mansur deyil, daha çox ifaçılıq yox, daha çox müəllimliyinə məşğuldur, amma çalırdı o şeyləri. Məsələn, sonra gələn nəsildə Bəhramıdır və Ənvərin tələbəsi Əhsən Dadaşov, o da klassik yol. Düzdür, hərdən müasir yolda da çalırdı, amma ki, əsasən klassik yolu deməli, davam edirdi, belə. Sonra da kim qaldı da? Və sonra da siz özünüz, Eldar Mansurov. Yəni siz... Mən özünü bıraxıram deməli, sizin də izləyənlər tarixi. Yox, yəni sizin çox böyük xidmətləriniz var Azərbaycan musiqi mədəniyyəti tarixində. Siz tarı seçmədiniz. Siz öz fəaliyyətinizdə, yəni öz yaradıcılığınızda bəstəkarlığı daha üstün tutdunuz. Yəni siz Mansurovların yeganə bəstəkarı oldunuz. Yo, o nəslin... Yox, şey, deyim sizə də, mən seçməmişəm bunu. Bunlar hamısı anam seçib. Anamın arzusu vardı ki, üç oğlu vardı. Fikirləşirdi ki, üç oğlunda həmişə arzusu vardı ki, biri bəstəkar olsun, biri dirijor olsun, biri də tarçalan olsun. Deməli, yox, uşaqda mən də götürmüşdüm. Biz üç kərdə, üçümüz də tar çaldırıq. Tar çalmasaydınız, sizin musiqiləriniz bu qədər milli, bu qədər ürəyə yatımlı olmazdı. O mənə asıldır, o gəldir də, yəni mən nesildə hər halda görmədən nəçə adamın qanı var. Həm Bəhram, həm Meşed Süleyva, həm Meşedi Məlkün, hamısı bu DNK deyirlər, gen deyirlər, nə deyirlər. Yəni ki, hamısının biri, hamısından biraz gəlib, yəni mən istər-istəməz, mən bu bütün dünya görüşündə, yəni hamısında bunlar həqiqə olunub. Yəni, mənim, necə deyim sizə, bu haqqı səhbər edir ki, anam istəyirdi ki, biz olaq musiqiçi və bizi deməli,
Götürdü Aydın'la ben oldu ki sıra bizi götürdü koydu musiki mektebine fortepiyano sınıfına. Elhan bizden 3 yaş küçüğüydü. Yani Elhan Yaşar'a musiki mektebine çatmırdı. O barda düşünen yoktu bir tarzı barda. Ben oldu ki Aydın'la ben ciddi fortepiyanoya sonra artık Asaf Zeynal'ı mektebini kurtarandan sonra ben fikir açtım ki fortepiyano arabası gördüm, bestekarı kahvesi var, geçtim oraya. Elhan, ben oldu ki biz fortepiyano giden de birden yada düşündü ki biz tarçılan yoktu bize. Aha Elhan. Başım Elhan elinden tuttu da ama Elhan böyle açığı tarı o saat hevesi vardı bu. Yani bizden farklı olarak Aydın'la benden farklı olarak bu muğama daha çok bağlıydı. Yani ben muğama bana da bakardım cavanlıktı da. Ben muğamın kadrini daha çok sonralar başladım bilmeye. Yani ki artı 70'li yıllar ortalarından ve sona kadar. Yani daha çok başladım muğamla meşgul olmaya. Atamın çalgısından bütün muğamların hepsini nota saldım. Derametler, renkler, təsnifler, saz havaları, ne bileyim. Cürbözü'den ne ki Azerbaycan folklorunu ve muğamına ait musiki parçaları vardı. Hamsını nota salmışam. Sonra ben bir sənətşünaslıq disertasiyada yazmıştım. Yani hazır disertasiyaydı. Ben istedim onu da müdafiə edeyim. Neyse böyle bir şey oldu. Bir nefer musiki şünas gördü, mənə qayıt geldi. Bəstəkarlıqdan bir şey çıxmır keçmişsən sən musiki şünaslığa. Dedim bunu olmuşsana daxil. Ha ya gördün məni ələ salır. Dedim, yaxşı mühendisliği göstererek götürüp disertasiyayı bağladım, koydum qırağa. Olsun da benim bildiğimi benim elimden hiç kim almayacak. Elbette. Mənim bir parça kağız lazım deyir ki, benim için üstündeki bir filan kez alimdir. İstemiyorum hiç onu. Ve bütün fikrimi koştum ancak bəstəkarlığa. Öz karşımda böyle bir məqsəd koydum ki, ben mutlaka bəstəkarlığa özüm için bir nesil eləməliyəm ki, yani ben bəstəkarlığa da özümü layıkınca, yani Mansur Oğlan neslinde göstermeliyim. Şimdi ne kadar alındım, ne kadar alınmayayım dedi, o Allah'ın işidir. Yani ki, ben ömrümde heç vaxt özümden yukarı yani çok şey fikirleşmemişim. Yani ki, hepsi biz ne terdi? Hayattır, talihdir. Ne yazılıp o olacak? Yani siz doğrudan da çok məhsuldar bir bəstəkarsınız. Yani sizin yaradıcılığınızda həm simfonik əsərlər var, baletlər var, yani xor əsərləri var və eyni zamanda çox gözəl mahnılar müəllifisiniz. Yani sizi doğrudan da xalqımız gözəl bəstəkar kimi sevir. Sizin o mahnılarınız, sizin o qəlblərə işləyən mahnılarınız hamımızın yaddaşındadır və nə qədər Azərbaycan xalqı yaşayır, o əsərlər də sizin o musiqiləriniz də yaşayacaq. Çünki o millilik sizin o qanınızda, o canınızdadır. Bir tane şey deyim, ben öz çıxışımı oyuna bağlayayım. Buyurun. Neslimdən nə pay gəlib mənə, mən həmin o payı necə deyirlər, çalışırıb bəstəkarım deyirsiniz onu ilə. Mən də cəmatıma qaytarıram onu. Çox sağ olun, çox minnətdarıq sizə ki, nə yaxşı ki siz varsınız və bu işləri eləyirsiniz, bu gözəl əsərləri yaradırsınız və nəinki əsərlər yaradırsınız, həm də Azərbaycan musiqi mədəniyyəti üçün çox böyük, önəmli işlər görürsünüz. Çox böyük xidmətləriniz var sizin. Siz o operaları yazırsınız disklərə, onları yəni xalqa çatdırırsınız. Siz atanızın arxivini yani xalqımıza çatdırırsınız. Və bu bir gözəl kitabları, mən baxdım bu kitablara, doğrudan da çox nəfis, çox dəyərli bir kitablardır bunlar. Həm Bəhram Mansurovun xatirələri, həm ümumiyyətlə Mansurovlar nəsli haqqında olan kitablar. Bunlar əlbəttə ki, xalqımıza böyük töhfələrdir, böyük hədiyələrdir. Və bu il Məşədi Məlik Mansurovun 170 yaşı tamam olub. 3 ildən sonra Bəhram Mansurovun 100 illi tamam olacaq, 100 yaşı tamam olacaq. Və mən inanıram ki, siz belə gözəl hədiyələrlə, gözəl töhfələrlə Azərbaycan xalqını yenə də sevindirəsiniz. Və nə qədər yəni sizə Allah Taala ömür verib, siz bu xalqın yolunda, Azərbaycan xalqının yolunda və Azərbaycan musiqisinin, mədəniyyətinin inkişafı yolunda öz xidmətlərinizi əsirgəməyəcəksiniz. Biz sizdən yəni çox şeylər gözləyirik və eləmişsiniz yəni bu xalqımız üçün çox işlər və bundan sonra da çox böyük işlər gözləyirik sizdən. Amin inşallah. İnşallah ki yəni Allah ömür versin sizə, Allah möhlət versin sizə bu işlərin hamısını çatdırın bu xalqımıza. Mən sizə
öz dərin təşəkkürümü bildirirəm. Çox sağ olun ki, bu proqramımıza gəldiniz. Özünüzün maraqlı söhbətlərinizlə bizim tamaşaçılarımızı tanış elədiniz, onları feyziyab elədiniz. Sözsüz ki, yəni Mansurova nəsli biz dedik, yəni ancaq elə buraların elə musiqiçiləri 7 nəfərdir. Yəni onların hərəsi haqqında ayrı-ayrı verilişlər eləmək olar. Çünki çox zəngin, irsə malik bir nəsildir bu nəsil. Ancaq təəssüflər olsun ki, yəni vaxtımız sona çatır. İnanırıq ki, yəni gələcəkdə, irəlidə yəni belə proqramlar olacaq. Hətta yəni Bəhram Mansurovun 150-liyi gəlir. İnşallah ayrıca verilişlər eləyəcək ondan bağlı. Və bizim dünyada yaşayan, bütün dünyada yaşayan 50 milyonluq xalqımızı bir daha onların həyat və yaradıcılığı ilə ətraflı tanış eləyəcəyik. Təşəkkür edirəm sizə. Çox sağ olun. Belə, əziz tamaşaçılar, bugünkü proqramımızı bildiyiniz kimi biz böyük nəsil olan, musiqicilər nəsil olan, Mansurovlar nəslinə həsrlənmişdik və bugünkü proqramımızın qonağı bizim sevimli bəstəkarımız, Azərbaycan Bəstəkarlar İttifaqının katibi Eldar Mansurov idi. Sağ olun, sağlıqla qalın.